tanınmış müğənni Rahidə Baxışovadan xəbər var. Rahidə Instagram hesabında yeni foto paylaşıb. O fotoda görünüşü ilə diqqət çəkib. Müğənninin paylaşımı izləyicilər tərəfindən bəyənilib. Fotoya çoxsaylı təriflər gəlib. Uzun sürən müalicədən və əməliyyatdan sonra bugün Ankara'dan vətənə döndüm. Bunu Türk dünyasının tanınmış şairi Rüstəm Behrudi deyib. O bildirib ki, Tanrı sevdiklərini qorumaq istəyəndə onlara qoruyucu mələklər göndərir. Xərçəng xəstəliyinin müalicəsində və əməliyyat yolu ilə aradan qaldırılmasında dünya şöhrətli alim, doktor, professor Lütfi Tunçbək mənim həyatımda Tanrının göndərdiyi həmin adamdır. O məni bu bəladan qurtardı, əməliyyat elədi. Burdan ona demək istəyirəm ki, Tanrı səni qorusun. Böyük adam, böyük Türk.